Əchid bir daha deyirəm, onları oraya ona dəvət ediblər ki, bax sən yaxşı pul verəcək, yaxşı maaş verədik. Amma son məqamda biz də onun olacağıq. Razısan, razıyam. Bəli. O məsləbətdə dedi, "Qızım sənə ərə verim." Dedi, "Ya qızım sənə çorab alım. Altada qurbanın olum." Qızım <För edək> sənə dəyər qalım. Altada qurbanım olum. Qızım sənə başmal alım. İndi də gör oğlum, qızım, sən deputat eləm. Səs verəcəm məndən deyir. Dey. Seçdən qurbanın olur. İndi də o zaman qızlar nədə nə ixtiyarı var idi? Qızdədəsinin xəbərsizləri də deyildi. Dədə desə o deyir, "Dədəm belədir. Dədəm belədir, yəni razıyam" demək qızına. İndi bu bura deyir, "Qızım, səni deputat eləyim." Ha, deyir, "Elə dədə qurbanın olur." Bax, nəticədə də qızı sonda dədəsinin sözünnə çivi desə tacir desə tacir tibcar desə tibcar bəy desə bəy nəcər desə nəcər ərəcət qızım başdır qızım səni ərə verim verdə də qurbanın qızım ver budur bax bu bu parlament Azərbaycan tarixinin e, təhlükəli ən təhlükəli parlamentidir və tarix bunu məni bu Allah eləsin mən bu fikrimdə haqsız çıxıb mən bu haqlı çıxmaqdan yoruldum amma bu parlament Azərbaycan anasını ağladacaq bunu da bütün dünya da görəcək azərbaycan xalqı Uzumma gələb, mədəcərlər ki, əsərdəsən hardan bilirdi. Amma bu gün səsim eşidən yoxdur. Bu parlament Azərbaycanın son 30 illik tarixinin ən təhlükəli və məqsədli parlamenti deyil. Bax, pulu ni verirlər bu qədər pulu? Deməy nə salacaqlar bunlardan? Alacaqları var, yoxsa niyə versin ki? Çimnə verib əvəzində pula olmayıb. Mən deyirəm gör. Bax çimnəni sə verir əvəzində pula olmayıb vaxta kim pul verib, kimsa pul verib, əvəzində nə salmayıb. Təkbiç adamı deyil. İndi o melsən artıq sadə şeydir. Metsənatlar belə o təmənnasızlıq deyirlər ha Elçin bəy. Bax Bə deyir ki, filan kəs təmənnasız bu qədər iş görür, düzdür? Təmənnasızlığın özü bir təmənnə növüdür. Ərəcə də orada da nə qazanırsan, hörmət qazanırsan, cəmiyyət içində rəhmət qazanırsan, atana rəhmət oxuyurlar, ölənlərinə rəhmət oxuyurlar. Bəs təmənə deyil o. Hə? Bağ gedirsən bir nəcibindən çıxardırsan yaxşı pulun var da. 3-5 dilənciyə nə bilim ki mə, ya gedirsən bir şadlıq evini nədir, uşaq evində, məsəl bir xeyriyyə ad eləyirsən, maraton eləyirsən, düzdür? Gələn-gələn demir Allah kəmar rəhmət eləsin. Uduğunu alır, atasına rəhmət alır, pul verir. Adın da deyir ki, ötəmən nasiz elədi. Əvəzinə isə bə bu qədər atasına rəhmət alır. Kimin atasına o qədər rəhmət oxunub? Təmənnədə də bətən Həmə bir daha deyirəm, təmənnasızlığın özü bir təmənnə növüdür. Tərbiyəsizliyin özü bir tərbiyə növüdür. Mənəviyatsızlığın özü də mənəviyyatın bir formasıdır. Ona görə bu parlament ən tərbiyəsiz, ən axlaqsız, ən mənəviyatsız parlamentdir və tarixini göstərəcək. Allah eləsi mən yanlış olub. Allaha yalvarıram, məni yalnız çıxaxsın. Amma mən də haqlı çıxmaqdan yorulmuşam. Ən təhlükəli parlamentimizdir bu. Bunun seçilicilindən, seçimindən səhər yanındadır biz burada müzakirə edilirdik. Şərt gəlmiş ki, bir dənə istiqlal müstəqil deyən adam ola bilməz parlamentdə. Yadındadır? Millətcə adamlar ola bilməz. Və elə də oldu. Və mən də o gündən dedim ki, ha, burada bu, bu seçilmiş adamlar, onların nə vəcibidir?